Aynen. 12. Qurultayını keçirən Yazıçılar Birliği bugün Muğam mərkəzində 80 illik yubileyini qeyd edib. Azərbaycan Yazıçılar Birliyinə yenidən sədr seçilən Anar bugün aynısı eksklusiv açıqlama edib. 27 ildir ki Yazıçılar Birliyinin sədri vəzifəsini daşıyan Anar yenidən sədr seçilməsini ona etimadın nəticəsi kimi qiymətləndirib. Xüsusi müxbirimiz Ləman Ələşəf qızının suallarını cavablandıran yazıcı həqiqətən də maraqlı danışıb. O bir növ gənclərin yaşlılara olan münasibətini ortaya qoyub. Muğam mərkəzinin möhtəşəm divarları bugün də Yazıçılar Birliyinin 80 illik yubileyinə şahidlik etdi. Bugün də əsas qəhrəman rolunda yazıçı Anar idi. 27 il rəhbərlik etdiyi quruma yenidən sədr seçilməsi onu diqqət mərkəzində saxlamışdı. Hərə bir xüsusda kimi şəkil çəkdirmək, kimi hal kif etmək üçün ona yaxınlaşırdı. Biz də yazıçıya təkcə təbrik üçün yox, həm də sual vermək üçün yaxınlaşdıq. Qurultayda Anara alternativin olmaması, Azərbaycanda Anar gücündə yazıçının olmaması deməkdir mi? Yox, elə deyil. Anar səviyyədə də yazıcı var, Anar səviyyədən yüksək də yazıcı var. İndi elə gətirib ki, mən 27 ildir bu vəzifədə işləyirəm. Və Azərbaycanda bir qəribə bir şey var. Demək, bəzən insanı günahlandırır ki, niyə sənin çox yaşın var? Demək, niyə hələ ölməmsin, sağsan? İkinci də günahlandırırlar ki, uzun illər yaxşı işləmişsən, amma bəsdir. Niyə? Əgər yaxşı işləmişəmsə və 4 qurultayda məni yekdirliklə seçiblərsə, demək yazıçılar mənim üçündən narazı deyirlər. Yazıçılar da narazı görünmürdülər. Məsələn, Seyran Səxavətə görə əvəz olunmaz şəxs olmasa da Anar bu posta həqiqətən əvəz olunmadı. Bu adam işləmək deyil, canı suludur, enerjisi var, hürməti var, dairəsi var, sivəzləri, əlaqələri var və bugün Anardan başqa, özü Anardan mən dost deyiləm. Anar mənim dostum deyil. Amma mənim vicdanım var da. Yazıra, yaradıcılığına, şəxsiyyətinə böyük hürmətim var. Ona görə də mən dünə də çıxış elədim və dedim ki, Anar, Anar yenə Anar. Şair Zəlimxan Yaqub da bu seçimi təqdir edir, amma gəncliyi də unutmamağa çağırır. Əlbəttə, gənclik var. Yaradıcı gəncliyə daha çox qağı olmalıdır. Mən nənirəm ki, Anar müəllim və yeni seçilən idarə heyəti o gəncliyə həmişə qayğı ilə yanaşacaq. Bəli, ədəbi gəncliyə qayğı elə ədəbiyyata qayğı deməkdir. Bu qayğının zamanında Anara da, o birilərinə də göstəriblər. Onlar da ədəbiyyatımızın üzünü qara etməyiblər. Ona görə də təkcə sağ olun yox, hələ uzun illər yaşayın və yaradın deyək.